Düşmənin 185 nəfərə yaxın şəxsi heyətini məhv edən və döyüş meydanından çoxlu sayda yaralı əsgərlərimizi xilas edən bir zabit düşünün. Yox, belə igidlər ancaq filmlərdə olmur. Belə igidləri bu torpaqlar yetişdirir. Mübarizlər, Fəridlər, Poladlar, İlqarlar yetişdirdiyi kimi. Bu dəfə sizə haqqında danışacağımız qəhrəmanımız da elə belə oğullardan idi. Vəliyev Elnur Əlioğlu 1997-ci ildə Ucar rayonunda anadan olub. O, 2014-2018-ci illərdə Heydər Əliyev adına Ali Hərbi Akademiyada təhsil alıb. Daha sonra 4 ay dözümlülük təlimini keçdikdən sonra xüsusi təyinatlar bölüyündə xidmətə başlayıb. Elnur Vəliyev xüsusi təyinatlı leytinant komandiri idi. O, 2-ci Qarabağ müharibəsində 30 gün qəhrəmanlıqla vuruşub. Elnur bütün növ silahlardan məharətlə istifadə edirdi və bu bacarığı sayəsində çoxlu sayda yaralı əsgərimizi döyüş meydanından çıxarıb. Tabeliyində olan 70 əsgəri ilə birlikdə düşmənin saysız hesabsız silah sürsat dolu maşınlarını ələ keçirib. Çoxlu sayda əsir ələ keçirib və həmin əsirlərin dindirilməsində iştirak edib. Aldığı məlumatları isə yuxarı komandanlığa ötürüb. Döyüş yoldaşları Elnur haqqında ağız dolusu danışırlar. Onlar deyir ki, Elnurla fəxr etməmək mümkün deyil. Sonuncu dəfə Şuşanın Çanaqlı kəndindəki döyüşlərdə onunla çiyin-çiyinə döyüşürdük. Onun 3 yaralı əsgəri var idi və onları xilas etmək üçün həkim çağırmağa getmişdi. Qaydanda isə tank əleyhinə minaya düşərək şəhid olub. Elnur 3 bacının bir qardaşı idi. Bu yaraşıqlı gəncimiz yaxın zamanlarda çox sevdiyi xanımla nişanlanacaqdı. Sözün əsl mənasında 2-ci Qarabağ müharibəsi bizlərə düşmənə qarşı gözünü qan bürümüş igidlərimizi tanıtdırdı. Artıq xalq olaraq hamının ürəyi rahatdır. Çünki bilirik ki, bizi düşməndən qoruyacaq pələng kimi igidlərimiz var. Üzümüzü ağ elədiyin üçün sənə təşəkkür edirik vətən oğlu. Şəhadət mərtəbən, xeyirli olsun.